Polis silahlı şəxs Steven Kellenin 5 il öncə ABŞ Hava Qüvvələri bazasına gizlicə silah daxil etməsindən və komandirlərinə hədə gəlməsindən sonra yerləşdirildiyi psixik sağlamlıq mərkəzindən qaçdığını açıqlayıb. Elə eyni dövrdə o, Hava Qüvvələri tərəfindən hərbi məhkəmə qarşısına çıxarılıb və daha sonra ilk həyat yoldaşı və onun körpə oğluna qarşı zorakılıq törətdiyinə görə həbs cəzası alıb. Lakin onun cinayət tarixçəsi Federal Təhqiqat Bürosunun məlumat bazasına daxil edilməyib. Hava qüvvələri hökmlə bağlı FBI-ya məlumat vermədiyini təsdiq edib. Bu səhv isə onun qanun şəkildə cinayət silahı alınmasına imkan yaradıb. Məişət zəminində zorakılıq törədən şəxslərin silaha çıxışı olmamalıdır. Amma o, silah ala bilib. Müstəntiqlər bazar günü baş verən hücuma dair suallara cavab axtarmağa davam etdiyi bir vaxt, çoxları əsas diqqətin silaha nəzarət qanunlarına yetirilməli olduğunu iddia edir. Əgər silahlara çıxış bu qədər asan olmasaydı, bu baş verməzdi. Senatda ikinci ən yüksək vəzifəli respublikaçı deyir ki, bu elə məsələdir ki, hətta bölünmüş kongres belə bu məsələdə ortaq məxrəcə gələ bilər. Bəzi məsələlər üzərində razılıq var. Bu da xüsusilə kriminal tarixçənin yoxlanış sistemi ilə bağlıdır ki, psixi xəstəliyi olan insanlar, keçmiş məhbuslar və məişət zorakılığı törədən insanların silahlara çıxışı olmasın. Lakin təəssüf ki, bu sistem çöküb və nəticədə 26 nəfər ölüb, 20 nəfər isə yaralanıb. Sutherland Springs icması dostları və qonşularının ölümünün verdiyi kədərin öhdəsindən gəlməyə çalışdığı bir vaxt ölkə silahlara nəzarət ilə bağlı müzakirələri davam etdirir.